Azərbaycan ve Ermənistan arasında müharibə zamanı əsir düşən hərbçilərin dəyişdirilməsinə start verilib. Xəbər zamanı xəbər verir ki, azadlığa çıxanların bəzilərinin adları məlum olub. Bu haqda Talışski Vestnik Telegram kanalı məlumat yayıb. Siyahıda olanlar Baxşəliyev Emin, Musayev Amin, Abdinov Yəhya, Əliyev Şərif, Ələkbərov Ömər, Yolçuyev Nurəddin, Kərimov Bayram, Dilqəm Əskərov, Şahbaz Quliyev.